Şamaxı Doppler metroloji radarının birbaşa müşahidə məlumatlarına əsasən qeyd edə bilərik ki, 4 avqust saat 10 radələri üçün Respublikanın şərq ərazilərində əsasən yağmursuz hava şəraiti hakimdir. Külək məhsullarının təhlili isə göstərir ki, Respublikanın şərq ərazilərində az sürətli dayanıqsız küləklər hakimdir. Növbəti 2 saat ərzində də Respublikanın şərq ərazilərində əsasən yağmursuz hava şəraiti davam edəcək, hava şəraitində mühüm dəyişiklik gözlənilmir.